Şeyhülislam İbn Teymiyyə rahimehullah buyurur ki, "Ət-təkəbbür şerrun minəşirk." Təkəbbürlü şirkdən daha şərdir. Təkəbbürlü şirkdən daha şərdir. Niyə? Və sonra səbəbini izah edir. Və buyurur ki, rahimehullah, "Fə innəl mütəkəbbir yetəkəbbəru an ibadətilləh." Belə ki, təkəbbürlü insan Allaha ibadət etməkdən təkəbbürlənir. Yəni, sığışdırmır özünə ki, ibadət etsin. Təkəbbür budur. Allah ibadət eləmir, boyun əymir, təkəbbürlənir. Vəl-müşrik, müşrik isə, ya'budullah və qeyrə. Allah ibadət edir və Allahla yanaşı başqasını ibadət edir. Yəni, bu Allah ibadət edir, lakin başqasını ibadət edir. Amma təkəbbürlü, mütəkəbbir Allah təbarəkə və təaləyə əyilməkdən təkəbbürlənir və özünə sığışdırmır. Və bu baxımdan deyir ki, təkəbbür daha şərdir. İhlasla.com saytı tərəfindən təqdim olundu.